Hamıya salamlar dostlar, kanalıma hoş gəlmisiniz. Bugün sizinlə birlikdə kimə görə böyük, kimə görə isə kiçik bağlamanı açacağıq. İnstagramdan məni izləyənlər bilirlər ki, bu bağlamanı çox səbirsizliklə gözləyirdim. Bu arada İnstagramdan məni izləmirsiniz də mütləq şəkildə izləyin. Çünki artıq videolarımın formatını biraz dəyişmişəm. Bu videoda sizinlə birlikdə İnstagramdan mənə ünvanlanan sualları cavablandıracağıq. Eyni zamanda da bağlamaları açacağıq. Ona da gəldi. Bu bağlamanı çox səbirsizliklə gözləyirdim mən. Ona görə ki, bu GFC oxuyuram. Mən bilmirəm indi bəziləri başqa cür oxuyur. O GFC olan kargo ilə gəldi bu bağlama. Amma 5 gün gömrük nəzarətində qaldı. Mən də hər bir şeyi doğru düzgün eləmişəm. Bütün qayda qanunlara uyğun bir şəkildə, belə deyim də, məhsulumu gətirirəm. Amma niyə 5 gün gömrükdə qaldı? Artıq mən düşünürüm ki, nəsə bir problem var. Amma çox şükürlər olsun ki, ayın 15-i sifariş vermişdim. 29-u gəldi. Toplamda düz 2 həftə ərzində bu gəlib çatdı. Bir çox kargoları da, belə kiçik-kiçik kargoları daha videoda açmıram. Daha doğrusu YouTube videosunda açmıram. Sizinlə birlikdə Instagramdan və yaxud da TikTokdan açıram. TikTokla Instagramın içərikləri biraz fərqli olur. TikTokda paylaşdığımı, məsələn, Instagramda paylaşmıram. Instagramda paylaşdığımı TikTokda paylaşmıram. Çünki bir yerdə paylaşırsanız, o biri yerdə artıq onu bloklayıb, başqalarının qarşısına çıxarmır. Nəsə belə bir qayda qanunları var. Bu arada hər bir məhsuldan sonra sizin suallarınızı oxuyacağım buradan. Ona görə diqqətlə baxın. Çünki ola bilər ki, sizə aid olan sualları başqası verib. Yəni, mütləq qulaq asın. Luna da buradan uzanıb, baxır. Birinci məhsulumuz budur. Baxın. Belə bir şeydir. Məncə aydın görünür oradan. Arxası belədir. İndi açıq buna baxaq, görək bu nədir. Bu bilirsiniz nədir? Doğrama taxtasıdır. Sadəcə olaraq, bilirsiniz necə doğrama taxtasıdır? Hər birinin üzərində yazılıb ki, məsələn, bu nə üçündür? Buna bir də kameraya bax. Nə üçün baxma. Bu tökdü bax buraları. Ziyan verən. Məsələn, burada ya 5 dənə idi, ya 6 dənə idi, bilmirəm. Özü münasib qiymətə idi bu doğrama taxtaları. Aça bilmərim. Baxın, rəng və rəngdir. Məsələn, bunun üçünə görsünüz, toyuq şəkli var. Məsələn, bu toyuğu doğramaq üçün istifadə edirsiniz. Bunun üstündə alma şəkli var. Bunu meyvələri doğramaq üçün istifadə edirsiniz. Daha sonra bunun üstündə, baxın, balıq şəkli var. Bunu balığı doğramaq üçün. Yəni, daha məncə higienikdir. Dostlar, baxıram ki, maşallah, yəni, nə qədər suallar gəlib bura. Heç bu qədər olacağını gözləmirəm. Çünki 1 saat, ya 2 saat bundan əvvəl paylaşmışdım. Deməli, birinci gələn sual. Məhsulların 10 günə gəlməsi doğrudurmu? Məhsulların 10 günə gəlməsi, belə deyim, hər bir bağlama 10 günə gəlmir. Mənim 10 günə gələn bağlamalarım da var. Amma gördüyünüz kimi bu 14 günə gəldi. Elə şəxslər var ki, 8 gün ərzində bağlamaları gəlib. Yəni, bu biraz dəyişən bir şeydir. Daha sonra Qurbanova yazıb ki, salam, siz Temudan saç vaksı almışsınız, necə çıxdı? Saç vaksı qəşəng çıxdı, mən bəyəndim. Qəşəng idi. Bu arada gözlədiyimdən balaca gəldi, baxın buna. Bu bilirsiniz nədir? Nə azdır, nə balacadır? Qoy, açın xan. Bu nədir? Budur. Məncə, buna heç dəyilməz. Yəni, bunu xaldinik bir içi üçün almışdım. Bilməm, bunun əlavəsi var, yoxsa yoxdur. Heç əlavəsi olanı oxşamır. Bunu soyuducunun içi üçün almışdım. 2 dənə belə rəfiq gücünən, yəni, tutacaq. Çox bolacaq. Mən bunu çox böyük gözləyirdim. Yenə deyirəm, baxın, orada ölçüsünü oxumamışam. Yenə də öz səhvimdir. Bundan əvvəl də belə bir şey olmuşdu. Çoxları yazır ki, məhsullar balaca gəlir, məhsullar belə gəlir. Məncə, öz səhvimiz olur. 100% ki, bunun ölçüsü orada yazılıb. Mən sadəcə oxumamışam. Yəni, düşünürəm ki, mənim səhvimdir. Bura bir sual da gəlir. Gömrük pulu ödənilir. Gömrük pulu tam bilmədim, nəyə deyirsiniz, kargon deyirsinizsə, kargo pulsuzdur hələ ki. Amma bilməm, dostlar, düzgün eşitmişəm, yox, deyilənə görə gələn aydan, amma bilməm, avqustdan, sentyabrdan deyəsən pullu olacaq, amma dəqiq, yəni, rəsmi məlumat deyil. Gəlin bunu açaq. Buna da imkan vermir. Bu bilirsiniz nədir, yemək çantasıdır. Yeməyinizi daşımaq üçün olan bir çantadır. Baxın, belə bir mini çantadır. Qara rəngdə. Qabaqda belədir yeri.
İçi isə termaldır. Yəni ki, yeməyinizi isti saxlayır. Yəni isti yeməyinizi isti saxlayır, soyuq yeməyinizi də soyuq saxlayır. İşte birdən videoda sizin hər hansı birinizin suallarını çatdırmasam üzrlü sayın. Mütləq ki Instagramdan sizin suallarınıza cavab verəcəm. Çünki suallar həqiqətən də çoxdur. Digər bir sual da istəyirəm açıq-açıq oxuyum. Deməli, Temuda kargo StarX-lə neçə günə gəlir? Ümumiyyətlə bu gəlişlə bağlı, günlə bağlı çox suallar gəlib. Baxın yerə deyirəm, vaxtı mən dəqiq deyə bilmərəm. StarX-dən olub ki 8 günə yenə deyirəm, 8 gün ərzində gələn də olub, 2 həftə ərzində gələn də olub, 30 gündən sonra gəldi deyənlər də olub. Ona görə yəni vallahi onu biraz bilmək olmur, çox qəribədir. Temuda məhsullar ən tez neçə günə gəlir? Vallahi bilmirəm. Mən ən tez açığı eşitmişəm 8 günə gəlir. Baxın bu bilirsiniz nədir? Butulkaların içini yumağa, nə bilim, komport belə butulkalarımız olur. Məsələn, onun içini yumağa. Məsələn, mən axtarırdım ki, nə ilə yuyacam tərtəmiz içini. Çünki əlimiz girmir onun içinə normal olaraq. Vilkan başına belə maçalkanı keçirdirəm, belə yuyurdum. Ona görə də bunu aldım. Baxın, silikon başlıqlıdır. Bir xanım sual verib ki, Victoria's Secret üçün hansı ödəniş kartlarından istifadə edə bilərik? Fərqi yoxdur. Xarici ödəmələrə açıqdırsa, əgər sizin bank kartınız, onunla ödəniş edə bilərsiniz. Bu arada Luna'nın orada işləri gedir. Qumunu qazıyır, neyini, inşaat işləri ilə məşğuldur. Onun səsi gəlir, üzrlü sayın. Daha sonra bunun içində nə var bilmirəm. Hə, dediyim kimi bunun içində çox sümətdə əşyalardır. Bunu belə açım. Bu bilirsiniz nədir? Yadımdan çıxdı. Yadımdan çıxdı, bu nədir? Bu nə idi? Bu nəyə almışdım, bilmədim. Buralara qoyacam nə üçün istifadə olunur. Deyəsən, qarpız zadı kəsmək üçün nə idisə. Yadımdan çıxıb. Ödəniş üçün ABB-nin tam kartı olar, həm Trendyol, həm Temu. Bəli, olar. Yəni, tam kartların bildiyim qədərilə xarici ödəmələrə açıqdır. Tam kart daha doğrusu bildiyim qədərilə xarici ödəmələrə açıqdır. Ona görə də məncə, yəni, olar. Çünki xarici ödəmələrə açıq olanda olur. Bunu açım, bunu açım, bunu açım. Bu, baxın, belə bir aş düzən dəstidir. İkili aş düzəndir. Çox ağır olacağını düşünürdüm, amma elə də ağır deyil. Bunu açana qədər baxım, görüm başqa nə var. Salam, gözləmədə olan pulun gəlməyi üçün mütləq sosial şəbəkəyə bağlanmalıdır. Hə, sosial şəbəkəyə bağlanmağınız mütləqdir. Çünki affiliate proqramının belə şərti var da. Yəni, sizin hər hansısa bir sosial media hesabınız ora bağlanmalıdır. Bu, mütləq olan bir şeydir. Yəni, mən qaydaları da oxumuşam. Yəni, belə bilirəm. Bəlkə də başqa bir şey var. Həmişə nəyisə deyəndə düşünürəm ki, bəlkə də mənim bilmədiyim nəsə var. Amma yəni, mən bildiyim doğru budur. Gəlin, baxaq. Baxın, belə bir şeydir. Bu, balaca aş düzənidir. Bu, balacasıydı. Bu da böyüydü. Məncə, yaxşıdır. Pis deyil. Yaxşıdır məncə. Bunu indi özü paslanmaz yazılmışdı. Bu üstünə paslanmaz materialı var. Temuda malların deyəsən artıq ödənişi geri almaq olmur. Elə gərək məhsulu təhvil verək sonra. Bəli, hal-hazırda proses belə gedir. Gərək məhsulu təhvil verəsiniz, ondan sonra geri ödənişini alasınız. Hətta bir şey də deyim, baxın, görürsünüz bu. Bundan burada girdi şeyin içinə. Hətta məhsulun özünü geri qaytarmaqdan əlavə bağlaması. Bunu belə istəyirlər. Baxın, üstündə barkodu var. Bu məhsulun barkodu bu kağızın üstündədir. Və bunu da sizdən istəyirlər. Hal-hazırda qaydalar gəlir, belədir. Bu, Galaxy A51 üçün olan bir kabrodur. Baxın, belə bir kabrodur. İçinə baxın. İki silikondur, yumuşaqdır. Arxası belə deyir-deyirdi. Daha sonra bir dənə də kabro var burada, onu da indi açacam. Bu da çox gözəl kabrodur. Bir xanım sual verib, Xatirə xanım ki, salam, GFC Express kargo ilə sifarişiniz neçə günə gəldi? Gömrüydü, problem yaşamadınız ki? Yox, yaşamadım. Videonu da əvvəlində demişdim. Sualınıza cavab vermiş olmuşam. Yox, problem yaşamadım. Gəldi, çatdı. Amma 14 günə gəldi. Sağ olun. Baxın, bu belə kabrodur. İki də belə adi silikondur, baxın. Adi silikon kabrodur.
Temuda endirim kodu hara yazılır? Temuda endirim kodu bura yerləşdirirəm. Baxın, bu hissəyə yazılır. Həm axtarış yerinə də yaza bilərsiniz, axtarış hissəsinə. Həmçinin də məhsulları alanda aşağıda endirim kuponu var, orada yazılır. Luna girir buralara, Luna imkan vermir mənə, cəmahət. Luna! Əsəbləşir. Neyini əsəbləşirsəm? Bu buz qabıdır, çox şirin buz qabıdır. 3 dənə fərqli buz qabım var. Ona aid, o üçünə də aid bir video çəkəcəm. Görək hansı daha keyfiyyətlidir, hansının forması necə olur. Mənə də çox maraqlıdır. Onu da reels kimi, sizinlə paylaşacağam. Bunun səsini eşitmək olar. Bu bir siz necədir? İçində suyu doldurursunuz. Baxın, içi belədir. İçində suyu doldurursunuz. Sonra bunu belə qoyursunuz, baxın, belə qoyursunuz, bağlayırsınız, artıq sular çıxır, özü qalır. Sonra bunu çıxardırsınız, bu donandan sonra belə-belə eləyirsiniz, videolarını 100% görmüşsünüz. Belə-belə eləyirsiniz, buzlar tökülür rahat bir şəkildə. Növbəti bir sual, Temuda necə edək ki, sifarişləri poçta çatdırsınlar? Dostlar, poçta çatdırılmağa valla elə bir seçənəyimiz bizim yoxdur. 3 dənə kargo idi, indi 4-cü kargo gəlib, United kargo. Bu arada onunla bağlı da suallar çox gəlib mənə, bunu aça bilmədim. United kargo ilə bağlı mənə çoxlu suallar gəlib. Deməli dostlar, mən bu videonu çəkəndə United Cargo ilə bağlı məlumatlı deyildim, amma artıq məlumatlıyım. Ona görə də istəyirəm ki, elə bu videonun üzərində danışam. Belə ki, Temuda olan United Cargo-nun çatdırmalarını Azərbaycanda bir sıra kargo şirkətləri icra edir. Məsələn, mənim hazırda 2 ayrı bağlamam United Cargo vasitəsilə çatdırılacaq və mənə 1-ci Kango Azdan mesaj gəldi. Daha sonra isə Cargo Lux-dan mesaj gəldi. Bunlar ayrı-ayrı kargo şirkətləridir və Instagram-dan bir izləyicim də mənə Morex-i dedi, hansı ki United Cargo vasitəsilə çatdırılacaq və onun işlərini Morex icra edir. Mən Instagramdan Kango Azla danışdım və bildirdi ki, proses eyni şəkildə digər kargo şirkətlərində olduğu kimi gedir. Hansı ki, çatdırılma kuryerlər vasitəsilə icra edilir və pulsuzdur. Daha sonra bir dənə sual oxumaq istəyirəm. Bir malın fərqli növlərindən nə qədər buranda gömrük saxlayır? Bir malın fərqli növlərindən bunun qanun, mən normalda qanun qayda ilə, necə deyim, cavablarınızı verməyin tərəfdarıyam. Bir də praktiki olaraq, əgər özüm təcrübə eləmişəmsə, belə deyim, mən bir məhsulum, bir malın, məsələn, tutalım, paltardır, paltar. Onu demək istəyir, baxın, fərqli növlərindən. Hə də bu nəzərdə tutum. Məsələn, paltardır. Mən, məsələn, 3 dənə paltar sifariş eləmişəm, ayrı-ayrı paltarlardır. Yəni, dondan söhbət gedir, don. Fərqli-fərqli donlardır, sifariş eləmişəm, amma məsələn, heç bir problem yaşamamışam. Təbii ki, siz eyni kateqoriyalı məhsuldan bir 5-10 dənə vursaz, mən düşünürəm ki, o problem yaradacaq. Amma eyni məhsuldan, talım ki, bundan 2 dənə məhsul, 2 dənə buna sifariş eləyə bilərsiniz. Üçüncünü də bəzən baxmırlar və yaxud da baxa bilmirlər, yəni problem yaranmır, amma qayda qanunla elə seybola daha yaxşı olar. Rahat olur içimiz ki, yəni tutub, məsələn, saxlamayacaqlar gömrüydə, əlavə rüsum istəməyəcəklər sizdən. Məncə, ən yaxşısı qayda qanunla yəni işimizi görməkdir. Başımız ağrımasın, dinc olaq. Baxın, bu sarımsaq, belə deyək, rəndələmək üçün bir balaca bir aparatdır. Sarımsağı qoyursunuz bura, içinə. Bunu belə üstündən tutdu. Belə-belə. İndi mən burada eləyə bilmirəm. Belə-belə eləyirsiniz. Belə-belə eləyirsiniz. Və orada rəndələnir, gedir. Ay, qız imkan verdi. İmkan ver. Qonşu da yuxarıda nəsə apar gətir eləyir. O da oradan imkan vermir. Çöldən maşınların səsi imkan vermir. Burada Luna imkan vermir. Çətin şərtlər altında sizlər üçün video çəkirəm. Əziyyətimi dəyərləndirib, like eləməyi. Eyni zamanda kanalıma abunə deyilsinizsə, abunə olmağı unutmayın. Bu belə çox şirin saç zakolkalarıdır. Tükləri tökülür görəsən. Baxın buna. Luna. Bu Lunanın rəngindədir, baxın. Luna bu ümumiyyətlə imkan vermir. Saçımızı belə arxadan yığmağa, belə çox şirin 3 ədəd saç zakolkasıdır. Daha sonra Temu qazanc proqramına dəvət etdim birini, amma pul gəlmədi. Necə edim ki, gəlsin?
Qazanc proqramına siz əgər daha doğrusu qazanc proqramına daxil etmisinizsə kimisə, çağırmısınız da, yəni dəvət eləmisinizsə, əgər o şəxs Temunun qaydalarına uyğun gəlirsə, 5 dəqiqə ərzində ya 10 dəqiqə ərzində sizə gözləməyə gəlir. Və o aktivliyi göstərəndən sonra bu qazanc proqramına daxil eləmisiniz də, qazanc proqramı deyirsiniz. 5-10 dəqiqə ərzində gözləməyə gəlir. O aktivliyi göstərəndən sonra isə onun sizin üçün qazandırdığı o gözləmədə olan pul mövcuddur hissəsinə köçür. Bu haqda ayrıca bir shorts videom var. Mütləq şəkildə onu izləyin, sizə aydın olacaq. Bu belə bir balaca bir saç zakolkasıdır. Bunu da açmıram. Daha sonra burada bir paltar var. Demişdim sizə bir dənə paltar var. Gəlin bu paltarı açaq. Bunun eynən formasından, amma bu materialdan deyil. Mən Terranova'dan almışdım. Eynisini gördüm. Özü mənim ən sevdiyim paltar formasıdır, belə rahat. Bir xanım yazıb Sephora ilə bağlı video çəkəcəksiniz. İnanırsınız, Sephora videosunu çəkmək o qədər istəyirəm. Sadəcə o qədər belə vaxtım yetmir ki, məsələn, kargo gəlir, kargo videosunu çəkirəm, tez editləyirəm, paylaşıram. Amma Sephora prosesi sıfırdan olacaq deyə, onun qeydiyyat prosesidir, onun kargo məsələləridir, hamısını sıfırdan eləməliyəm deyə. Yəni, o biraz daha ağır bir proses olduğuna görə, mənə görə, yəni bu dəqiqə elə gəlir. Ona görə onu biraz saxlanmışam, amma söz vermişdim sizə, bilirəm. 25K olandan sonra demişdim ki, paylaşacağım, çox-çox üzr istəyirəm ki, o sözümün üstündə hələ ki, dura bilməmişəm, amma ağlımdan çıxmayıb. Sizə ümumiyyətlə, mən nə söz verirəmsə, əmin olun ki, onu mütləq yerinə yetirəcəm. Sadəcə olaraq, biraz da vaxt istəyim sizdən, o videonu da çəkəcəm. Salam, Şeyindəki Şiqlan məhsulları orijinaldır. Və birbaşa sifariş etmək olur. Şeyindəki Şiqlan məhsulları orijinaldır. Yəni, orijinal olaraq Şiqlamın özündən gətirilir. Deyəsən, onlarda Şeyinin içində girəndə Şiqlamın özündə səhifəsi açılır. Nəsə belə bir şey var idi. Çoxdan sifariş eləmirəm. O videonu nə vaxt paylaşmışamsa sizdən o vaxt sifariş eləmişdim. Amma birbaşa çatdırıldığını Şiqlamın mən sifariş eləyəndə birbaşa çatdırılması yox idi deyə mən kargo ilə vermişdim. Amma indi bu dəqiqə vallahi dəqiq bilmirəm. Araşdıracam onu da sizlər üçün. Baxın, bu belə paltardır. İndi bunun yaxası belədir. Prosta bunun yaxasına broş vurursunuz və yaxud da belə tikdirə də bilərsiniz. Belə ətəyi belədir. Çox nazik bir materialı var. Bilmirəm. Biraz bundan qəribə iyi gəlir biraz. Biz siz daha çox belə rezin material kimi olan paltarlardan biraz qoxu gəlir. Amma keçən dəfə yoldaşım üçün aldığım şalvardan da qoxusu gəlirdi. Belə qəribə qoxu. Amma onu biz atdıq, yuduq paltarıyan maşında. Sonra iyi falan qalmadı. Heç bir şey. Çox gözəl. Dostlar, sual oxuya-oxuya bağlama açmağın bu qədər yorucu olduğunu bilmirdim, inanırsınız. Baxın, bunu açam, sizə elə göstərəm. Burada cavablandıra bilmədiklərimi Instagramda cavablandıracam sizlərlə. Bəzən gecə olur Oy, əlimi kəsdi, ay qız. İş xatası. Oy, bunun burası necə təhlükəliymiş. Buna baxın. Baxın, belə bir şeydir. Bu qarğıdalın dənələrini çıxarmaq üçün idi. Daha sonra bu bel bağıdır. Baxın, belə bir bağlamada gəlir. Bel bağı demirlər ya bunlar. Buna nə deyirlər? Belə bağlamaq üçün nədir? İki dənədir bunlar. Ay, Luna. Luna'ya baxın bir dənə. Aha. Bu belə bağlamaq üçün nəsə belə bir şeydir də. Yəni, septil. Onsuz da şəkillərini qoyuram bura. Deyə bilmədiklərimi siz başa düşəcəksiniz. Aa, bu iki dənəlidir. Hə, biri də yanında belə bir şey var. İki dənəli. Biri kəpənəklidir, biri də ki, boşdur. Biz tez-tez qoyaq. Daha sonra, bu da bayaq göstərdiyimiz akolkadandır, onun biridir. Burada çox maraqlı bir şey var, bunu sonra göstərəcəm. Bu da mətbəx əşyasıdır, bunu da tez açın. Açana qədər bir dənə suala baxaq.
Instagramdan izləməyi unutmayın. Orada sizlərlə tez-tez faydalı məlumatlar bölüşürəm. Temu-da əvvəl sifariş vuranda kupondan istifadə edə bilərlər. Temu-dan əvvəl sifariş vuranlar... Başa düşmürəm. Temu-dan əvvəllər sifariş verənlər o kuponlardan istifadə edə bilmirlər. Çünki o kuponun qaydası odur ki, ilk 24 saat, ilk proqramı yüklədiyin andan 24 saat ərzində sən o koddan istifadə edə bilərsən. Luna, kameranın yanından keç. Bu, bildiyimiz limon sıxan aparatdır. Bu necə cızıq-cızıqdır. Elə bir istifadə edib 50 dəfə göndəriblər. Baxın. Limonu sıxmaq üçün. Kameranın yaddaşı bitir artıq. İstəyirəm ki, siz məhsulları sizə göstərim. Bu nədir? Bu bilsiz nə üçündür? Dabanı yumuşaltmaq üçün olan bir kremdir. Bu açıq göstərim. Buna imkan vermir. Buna bayaqdan buraları dağıdır. Baxın, belə bir kremdir. İçini açıq baxaq, belə necədir? İstəyirəm hamısını sizə göstərim həmişəki kimi. Belə, baxın, belə bir şeydir. Yumuşaqdır. Səhv açdım bunu, bərk açdım. Neysə, bu belə getdi. Daha sonra bu, baxın, bu bildiniz nədir? Məncə bildiniz. Un ələmək üçün, un ələmək üçün imkan vermir. O, məndən qabaq girir, məndən qabaq girir. Pardon, girdi, oturdu. Baxın, unu tökürsünüz bura, içinə. Belə tökürsünüz. Baxın, belə-belə edirsiniz. Belə-belə əliyir. Bunu mən yemək videolarında çox görürdüm. Mən də çox istəyirəm. Buna bunun içindədir. Buna çıx bunun içindən. Sonra bunu tez açaq. Çox qəşəngdir. Hamısını qəşəng belə-belə kargo paketlərinə qoyurlar. Tez açaq, tez. Azərbaycanda heç pürəzən yox idi axı. Beləsini görməmişsin. Baxın, çox qəşəngdir. Baxın, belə göstərim sizə. Belə bir şeydir. Belə dalğalı formada pürə əzəndir. Bayaq ki, nə oxşur, elə baxın. Bunlar dəstdir ki. Bu, çox təhlükəlidir. Sonra belə bunu açmayım məncə. Balaca şotkası ilə təkəndazıdır. Bunun qutusuna baxın bilərəm. Bu nədirsə hələ bilmirəm. Baxaq. Ümumiyyətlə, mən heç vaxt açkini özümə yaraşdıra bilmirəm. Mən üzümə hansı növ açkilər gedir, onu bilmirəm. Sizcə necədir, yaraşdı? Yəni, bilmirəm. Bunlar da aksesuar xarakterlə alınan bir şeylərdir. Yəni, təbii ki, çox da gözə vurmaq məncə yaxşı bir şey deyil. Bu bilsiz nədir? Bu, başı masaj eləmək üçün olan bir alətdir. Belə hamısını deyil. Ay, çox qəşəkdir. Bunun mütləq alın. 1 manat edəcəkdir. Ay, çox qəşəkdir. Adamın başı belə rahat deyir. Çox qəşəkdir bu. Başı masaj eləmək üçün belə bir şey. Sonra bu belə bir qol bağdır. Qol bağı açaq, sizə göstərim. Çox qəşəngdir, baxın. Oy, mən göstərə bilmədim. Baxalım, belə bir qol bağdır. Sonra bunlar qulağa keçirmək üçün olan şeylərdir. Bunları açmıram, bunlar çox sadə şeylərdir. Bu nədir? Bilirsiniz nədir, baxın. Bu, ayaq yolunda o suyu basmaq üçün hissə var. Dırnağı uzun olan xanımlar mənə boşa düşəcəklər ki, biz biraz əziyyət çəkirik. Tam açmıram. Baxın, belə bir şeydir. Hansı ki, onun üstünü yapışdırırsınız da bir də belə basmırsınız. Rahat bundan belə basa bilirsiniz. Sonra üç dən burada böyük bağlamadır. Bunlar nədir belə? Qutulara baxın.
çıxdığından həqiqətən bilmirəm, yadımdan çıxıb artıq uzun. Aa, bu mənim yoldaşımındır. Nə ağırıymış bu. Bu, durdu, nə deyirdim, heç zakaz eləməmişim onu. Bu bilsiz nədir? Bunu demirəm nədir? Yazın görək bu nədir? Bunu demirəm. Bunu yazın görək nədir? Bunu görəm tapanım alacaq nə olduğunu. Ümumiyyətlə, mətbəxtdən belə biraz başı çıxanlar, məncə biləcəklər, özü də ağızda da yaxşı olanlar. Məncə biləcəklər ki, bu nədir? Bunu yazın görək, görək kim tapacaq. Daha sonra... Bu da belə bir bağlamadır. Daha sonra bu da belə bir bağlamadır. Bunu tez açaq. Bu nə qəşəng pakovka alıblar. Aynı olaq, tez açıq. Aha. Nədir? Aa, bu siz nədir? Bunu sonra gördüm, çox pisdir. Amma orada pis komentlər gəlməmişdir. Bunu istifadə eləyəndən sonra... Bunu istifadə eləyəndən sonra sizlə bölüşəcəm. Aa, ışığı yanır. Başqa. Ay Allah. Nədir? Aa, baxın. Oy. Yəni, tam qapağı bağlanmalıdır ki, istəsin. Oy, bu elektrik. Aa, bu elektriklidir də, yəni. Nə yaxşı. Bunu bir siz niyə almışam? Mən böyük blenderim var. Sadəcə olaraq hər dəfəsində o... Hə, bu nədir? Yaxşı bağlanmır axı bu. Bəlkə də mən yaxşı bağlayamıram. Mən böyük blenderim var. O blender videosu da var məndə. Bu arada bunu da belə elektrikə salmaq üçün USB-sidir. Sadəcə olaraq o böyük blenderi hər dəfə belə kiçik şeylər olanda açıb işlətmək biraz yorucu olur deyə. Mən onun... Axıra bunu saxlamışam. Mən onu çox elə istifadə eləmək istəmədim. Dedim ki, qoy, balaca olsun. Nəsə, balaca bir şey olanda sarımsaq zadmısən, xırda şeylərdə bundan istifadə eləyək. Bu, mənim uşaqlığımın belə xatirəsi olan bir oyuncaqdır. Bunu indi videoya keçəndən sonra, videonun sonunda Luna ilə bir yerdə test eləyəcəyik. Belə dostlar, bura qədər izlədiyiniz üçün təşəkkür edirik. Videonu bəyənməyi, kanalıma abunə olmağı unutmayın. Növbəti videolarda da eyni zamanda sual-cavab eləyəcəm. İnstagramdan yazacağım sizə, İnstagramdan post paylaşacağım. Orada suallarınızı yazarsınız, növbəti videoda cavablandıracağım. Sizə bir şey deyim ki, növbəti kargolar o qədər maraqlıdır, o qədər səbirsizliklə gözləyirəm. Yəni, təsəvvür edin, belə çeşid və çeşid paltarlar sifariş eləmişəm. Çünki mənim ən çox maraqlı idi ki, yaxşı, bu əşyalar normal çıxa bilir də, amma paltarlar hansı keyfiyyətdə olur? Məsələn, bir dənə, hər dəfəsində bir dənə sifariş eləyirəm, qorxuram ki, birdən yaxşı olmaz. Ona görə də çoxlu paltarlar sifariş eləmişəm. Şortlar, köynəklər, nə bilim, yubqalar, sonra donlar, belə sifarişlərim var. Ona görə də mütləq şəkildə kanalıma abunə olun, İnstagramdan da məni izləyin. Sizləri sevirəm, sevgi ilə qalın. Hələlik!